istər musiqisi hər zaman olduğu kimi bizi qələbəyə, bizi birliyə səsləyən ifalardan biridir. Ramil müəllim, sizinlə başlayaq. Necə oldu, bax, belə bir ideya yarandı? İlk olaraq mən bütün tamaşaçıları salamlayıram və mənim əziz sənət dostlarıma da salamlayıram və təşəkkürümü bildirirəm. Azərbaycan mədəniyyəti təbii ki, zəngin köklərə malikdir. Hər bir regionun da özünə məxsusluğu var. Zəngin tarixi, mədəniyyət tarixi var. Məhz Şərqi Zəngəzur mövzusu da hər bir Azərbaycanlının qəlbində yaşayır. Və biz hər zaman çalışırıq ki, bunu biz musiqidə, ədəbiyyatda, şeiriyyatda bacardığımız qədər təbliğ edək. Və düşünürəm ki, layihə uğurlu alınıb. Mən fürsətdən istifadə edib bütün yaradıcı dostlarıma sonsuz təşəkkürümü bildirirəm. Minnətdaram sizə. Amma əsərin ərsəyə gəlməsi təbii ki, ideyamız çoxdur. Amma bu ideyanın reallaşması üçün bizim gərək ki, dostlarımız da dəstək olsun və dostlarımız da sağ olsun. Həm Şahin müəllim, həm Vüqar müəllim eyni zamanda bizim gözəl devrimizin, çağdaş devrimizin müasir, istər estrada ifaçılığında, həm milli mahnı janrında olan sənətkarlarımız da özünə məxsus ifaları ilə, belə desək, tamaşaçıları sevindirirlər. Şahin müəllimin müəllifi olduğu əsərlər dillər əzbərinə çevrilib, hər birimizi birliyə, qələbəyə səsləyən mahnılar da çox gözəl xatırlayırıq onları. Şahin müəllim, amma bu mahnının da sözləri o qədər dəyərlidir ki, ağrıdan əsən yel, min illərdir, yol gəlir, sevin turan elləri, birləşdirən qol gəlir. Sözlərin sehrinə düşməmək mümkün deyil. İlk sətirlərdən həmkarımın dediyi kimi insanı sanki ofsunluyur və böyük ümidlərə bağlayır. Çox sağ olun, təşəkkür edirəm. Bəli, bu Rami müəllim giriş verdi. Yəni, ilk təklif mənə oldu, yəni mahnının mətni ilə bağlı olaraq. Sözsüz ki, biz görüşdük. Mənə nə lazım idi? Mənə lazım idi ki, Rami müəllim bu mahnını necə görmək istəyir? Çünki mətndən çox şey asıldı. Mətnin, məzmun, ana xətt necə olmalıdır burada? Mövzumuz, mən hansı hissləri, hansı duyğuları verə biləcəyəm? O dramaturji xətt necə olmalıdır? Yəni, biz bu görüş əsnasında belə qərara gəldik ki, Zəngəzur bizim dədə-baba torpağımızdır, yəni bizim tarixi torpağımızdır. Bu hökmən mahnıda öz əksini tapmalıdır. İkinci, Zəngəzur məsələsinin aktuallığı var. Yəni, bu da biz çalışaq ki, bu layihədə bunu da verə bilək. Və üçüncü əsas xətt də o idi ki, bizim mədəniyyətimizin, yəni dövlət siyasətində bizim bu layihənin nə töhfəsi ola bilər mədəniyyətimizə, dövlətimizin bu xəttə, siyasi xəttinə nə töhfəsi olar. Yəni, bu üç xətti birləşdirərək belə bir, belə deyək ki, mahnı mətni əsər yarandı. Gözəl.